Bəli, 18 may Beynəlxalq Muzeylər Günü kimi qeyd olunur. 1977-ci ildən etibarən bu gün təsis olunubdur və bu günün təsis olmasında əsas məqsəd də cəmiyyətdə muzeylərin böyük əhəmiyyətini insanlara çatdırmaq və bunu aşılamaqdır. Və qeyd etmək istəyirəm ki, 1977-ci ildən təsis olunan Muzeylər Günü müxtəlif amal uğruna, müxtəlif məqsəd uğruna hər il keçirilir və müxtəlif devizlərlə. Bu ilin devizi isə muzeylərdə təhsil və tədqiqat mövzusudur və bu xalqların adət-ənənələrinin və insanların mədəniyyət mübadiləsinin qarşılıqlı olaraq bir-birinə ötürülməsi və hətta şəkildə təqdim olunmasına hesablanıbdır və bunu da qeyd etmək istəyirəm ki, bunun digər məqamı isə ondan ibarətdir ki, məhz muzeylərə gələn insanlar bizim mədəni irsimizlə tanış olurlar və mədəni irsimizlə, mədəniyyətimizlə, adət-ənənəmizlə tanış olurlar və bu da Muzeylər Gününün ən əhəmiyyətli məqamlarından biridir və bu Muzeylər Günü ərəfəsində bu layihə çərçivəsində həmçinin də açıq qapı layihəsi təşkil olunur ki, məhz burada muzeylərə gələn insanlar azüstə vaxtlarını həm səmərəli, həm də çox yaxşı keçirə bilirlər və biz hazırda Milli İncəsənət Muzeyindəyik və burada da açıq qapı layihəsi çərçivəsində bir çox tədbirlər keçirilir. Elə bu haqda istəyirəm ki, Milli İncəsənət Muzeyinin Beynəlxalq Əlaqələr Şöbəsinin müdürü Rəma Zeynalova danışsın. Xoş gördük sizi, xoş gəlmişsiniz. Azərbaycan Milli İncəsənət Muzeyi də silsilə tədbirləri ilə bugünə qatılıbdır. İlk növbədə bizim ilk tədbirimiz artıq baş tutdu. Bu, Məmməd Mustafayevin gizli və aşkar sərgisi çərçivəsində uşaqlar üçün inklüziv ustad dərsi idi. Növbəti tədbirimiz uşaqlar üçün incəsənət tarixinə həsr olmuş layihə idi. Bununla yanaşı biz həmçinin 1920-1980-ci illərdə Azərbaycan rəngkarlığına həsr olunmuş mühazirə təqdim edildi ziyarətçilərimizə. Ziyarətçilərə. Növbəti tədbirimiz isə muzeydə kino layihəsi olacaq və bu tədbir çərçivəsində Xurşudbanı Natavanın Şuşadakı və Ağdamdakı heykəllərinə həsr olunmuş film nümayişi olacaq. Qeyd edim ki, film Azərbaycan və İngilis dillərinə təqdim ediləcəkdir. Bu günün yekunu isə son olaraq biz kamin ətrafında hekayətlər musiqili poeziya axşamı ilə yekunlaşdıracağıq. Çox maraqlı bir layihədir. Belə ki, bu layihə əsasən şairlər, yazıçılar, musiqiçilər muzeyin kolleksiyasına daxil olan müxtəlif əsərləri interpretasiya edəcəklər. Təşəkkür edirik Dəma xanım sizə. Bəli, qaldı muzeyə gəlib seyr etmək, ziyarət etmək. Hələ ki, bizdən bu qədər, söz sizdədir.